بأهل محمد عرف الصواب وفي أبياتهم نزل الكتاب بأهل محمد عرف الصواب وفي أبياتهم نزل الكتاب هم الكلمات والأسماء لاحت لآدم حين عز له المتاب بآل محمد عرف الصواب وفي أبياتهم نزل الكتاب هم الكلمات والأسماء لاحت لآدم حين عز له المتاب. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين بارئ الخلائق أجمعين والصلاة والسلام على سيد الأولين والآخرين وعلى ابن عمه ووصيه علي أمير المؤمنين وعلى آلهم الطيبين الطاهرين المعصومين الذين من تمسك بهم نجا من هلكات يوم الدين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين وبعد فقد قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم قل تعالوا ندعو أبناءنا وأبناءكم وأنفسنا وأنفسكم ونساءنا ونساءكم ثم نبتهل فنجعل لعنة الله على الكاذبين. İmamət haqqində Qur'an-ı Məciddə çoxlu ayələr var. O cümlədən bu ayə-i şərifədir ki, Ali İmran surəsində Allah təbarəkə və təala buyurur Peyğəmbərim, əgər bu məsihilər ki, Nəcrandan gəliblər və sənin nübüvvətin haqqında səninlə mücadilə edirlər. İndi ki, dəlilləri qəbul eləmirlər. Sən onlara buyur günan ki, çün haqqə təslim olmuşsuz, dəlilləri qəbul eləmirsiniz. Pəs amadələşin, hazırləşin, nifrin eləyək. Hər kim haqqə təslim olmayandı, Allah ona əzab göndərsin. Qərar belə qoyulur ki, sabahları siz də özünüz gəlin və o şəxsi ki, sizə o qəd yaxındır ki, özünüz kimi sizə hürmətli və əzizdir, onu siz də dəvət eləyin. Mən də o şəxsi ki, eynən özüm kimidir mənə. Mən özüm nə qədər özümə əzizəm, o da mənə o miqdar əzizdir. Mən də elə bir şəxsi dəvət eləyim. Siz də oğlanlarınızı dəvət eləyin, mən də oğlanlarımı dəvət eləyim. Siz də xanımlardan sizə əziz olanları dəvət eləyin, mən də mənə əzizdir olan və hamıdan artıq əziz olan xanımı dəvət eləyim. Ondan sonra nifrinləşək, Allah-u Teala'dan bəla və əzab istəyək. O firqə üçün ki, haqqə təslim olmur və boyun qoymur. Bu ayə-i şərifə vaxtı nazil oldu. İslam Peyğəmbəri sallallahu aleyhi və alihi və səlləm məsihilərlə, hristiyanlarla vədələşdi ki, sabahları bu şəraitdə mübahiliyə və nifrinləşməyə hazırlaşırlar. Bu ayə, ayə-i mübahilə deyilir. Həmən nifrinləşmək mənasına deyil. Sabahları
مسیحیلرین او عالملری بیلیچیلری وقتی گردیلر کی پیامبر اسلام صلی الله علیه و آله و سلم özü تشریف گتیریر و امیر المؤمنین حضرت علی علیه السلام او حضرتن حضورنده امام حسن و امام حسین سلام الله علیهما حضرتن با هم و حضرت فاطمه زهرا سلام الله علیها که بو بش بزرگواردان قرآن مزید بلا یاد الیر تعالو ندعو ابناءنا و ابناءکم جلین سیزده oğlanlarınızı çağırın gəlsin, mən də oğlanlarımı çağırım gəlsin. İmam Həsən və İmam Hüseyn, salamullah əleyhimaya, Qur'an-ı Məcid Peyğəmbərin oğlanları təbir gətirir. Təbir Qur'anda, istilah Qur'anda, Allah kəlamında İmam Həsən və İmam Hüseyn, salamullah əleyhima, Peyğəmbər Xudaya oğlan adlaşılır. ابنا انا و ابنا اکم و امیر المؤمنین سلام الله علیه دن قرآن مجید نفس پیغمبر خدا تعبیر گتیرید یعنی اینن تمام خصوصیات دا پیغمبر اسلام صلی الله علیه و آله و سلم نه شریک دیر عبادتی مناجاتی اطاعتی الله تانماغی اسلام جانن فدا الامهلیی و تمام کمالات فضیلت در عظمت در که الله تعالی پیغمبرنا عطا الیب امیر المؤمنین سلام الله علیه ده اولارن مثلنه عطا الیب که بو کلمه ده اولارن امومسی یرلشب دی انفسنا و انفسکم علی امیر المؤمنین سلام الله علیه نفس پیغمبر خدا دی پیامبر خدانن ikinci نسخه دی پیامبر اسلام صلی الله علیه و آله و سلمن ikinci وجود دی نفس رسول الله به تعبیر قرآن مجید امیر المؤمنین انفسنا یرنه گتریب امام حسن و امام حسین سلام الله علیهمانی ابنا انا و ابنا اکمنمونه گتریب و حضرت فاطمه زهرا سلام الله علیهانی نساء انادن نمونه گتریبدی قدن تایفلرن حرمتلرنن حضرت زهرا سلام الله علیها دی انتخاب الیب گتریب مسیحیلرنن هرستیانلرنن مباهلیه و نفرنشمیه وقتی مسیحیلر او بزرگوارلارن قیافسنی گردیلر دشنجلیلری عالملری O birilərə dedi ki, əgər bu üzləri ki, mən görürəm, İslam Peyğəmbəri bunların vasitəsilə Allah dərgahından bizə əzab istəsə, Allah bizə əzab göndərməlidir. Biz nifrinləşməyə hazır deyilik. Bəna oldu, cizyə verələr. İldə bir şey. Peygamber İslam sallallahu aleyhi ve aleyhi ve selleme hediye verirler. Bezliliyeler, Hazret onlara nifrilenemekten el götüre. Gerez budur ki, bu ayeyi şerifede Kur'an-ı Kerim, Emirül Müminin Hazreti Ali aleyhisselam'ı Peygamber Huda'ya ikinci nüsha tanıttırır. Peygamber Huda'nın ikinci vücudu tanıttırır. Misli Peyğəmbər Xudadır. İslam Peyğəmbərinin elə bil ikinci vücududur. Bu hesabla o kəmalat, o fəzail, o məqamat ki, İslam Peyğəmbərində var, Əmirül Müminin, Səlamullah Aleyhi Dədə, onların imumusu mövcuddur. Necə ki, özü buyurubdur. Buyurdu, ya Ali, tamamı kəmalatı ki, Allah mənə əta eləyib, sən mənlə, Onlar da şəriksən illə nübüvvə. Yalnız peyğəmbərçilik siməti səndə yoxdur. Fəqət peyğəmbərçilik məqamı səndə yoxdur. Ondan qalan tamam kəmalat-ı fəzail ki, əşrəf-i kainat Həzrəti Muhammed ibn Abdillah
صلی الله علیه و آله و سلم دوار حضرت امیر المؤمنین سلام الله علیه ده اولا تمام کمال موجود لو واردلار. بو آیه شریفه ده دقت الیسه گلر کی امیر المؤمنین عظمتی بو حدی ده انلاشیلر کی اسلام پیغمبرینین ایکینجی نسخسی دی. امام حسن و امام حسین سلام الله علیهما پیغمبر خدانن اولانلاری دی. ولی بو آیه بو صراحت ده و بو آشکارلیقدا امام حسن و امام حسین سلام الله علیهما نی پیامبر خدای اول و ابنا معرفلی ایلدی حالدا گلیلر دیلر جاهلیت زمانندا بیر شاعر شعر دیب دیب کی بنونا بنو ابنا اینا و بناتنا بنوهن ابنا رجال العبایدی دیلر شاعر جاهلی بله دیب دی. Deyibdi bizim oğlanlarımızın oğluyuk, bizim oğlanlarımız sayılar. Amma bizim kızlarımızın oğlanları başka kişilerin oğlanları deyib, bizə oğlan sayılmaz. Əgər Allah Ta'ala Qur'an-ı Kerimdə bu büzürgvarları Peyğəmbər Xudaya oğlan sayır, şairi cahilinin kəlamının qiyməti nədir, dəyəri nədir? Allah kəlamının qabağında onun ərzişi yoxdur, qiyməti yoxdur. Düşünməyib şairi cahili hər nə deyibdi. Cahiliyyət zamanında qızı oğlat bilmirdilər, diri-diri dəfn elirdilər. Təfəkkürü cahilinin Qur'an qabağında qiyməti nədir, dəyəri nədir? Müsəlman gələ Allah kəlamının bərabərində cahiliyyət şairinin sözünə اعتماد الیه، استناد الیه، اونون سوژینن قرآنن زدینه نظریه وره. بو حسابنان امام حسن و امام حسین سلام الله علیهما پیامبر خداونن اولادداری حضرت زهرا سلام الله علیها نسائنا طایفسنن پیغمبر خداونن انتخاب ettiği و بیاندیی بیر بزرگواردی و بو بزرگوارların واسطسینه حتی انصافلی مسیحیلرده بلارین قیافسینی görende او عظمت او نورانیتی که بلاردان احساس الادیلر احساس خطر الادیلر مباهلیه و نفرینلشمه حاضرلشمدیلر و حضرت بویردی که اگر پشیمان olmasaydılar و مباهلیه اقدام الاسایدیلر جنانل بو وقته قدر بیر نفر مسیحی نفس چکن حالنده قلا بلمزیدی اولارن امومسنا بلا نازل olacaydı و یه رزوندن گتمالیدیل بو بیر آیه شریفه دی. باشقه آیات چوختو قرآن مزیدده بنا شبیه olan آیلر. قرآن کریمین آخرلرنده بیر سوره var. سوره دهر دیلیر جاهن هل اتا سورسی ده دیلر اونا. Bu sureyi şerifenin şan-ı nüzulü buna hatırdı ki İmam Hasan ve İmam Hüseyin salavatullah aleyhima ki mariz oldular. Peygamber Huda sallallahu aleyhi ve aleyhi ve sellem Amirul Müminin Hazreti Zehra salamullah aleyhima nazrilediler ki bu büzürgüvarlar şafa tapa ve onun şafa tapbağına onların şafa tapbağına hatır 3 gün nəzzelədilər, oruç tutsunlar. Başladılar oruç tutmağa, əvvəl geciyə neçə qurs çörək Həzrəti Zəhra sələmullahi aleyhə hazırlamışdı, iftar vəxti qapı döyüldü. Miskinəm, mənə köməkli eləyin. İftara hazırladıqları çörəkləri o büzürgüvarlar əta elədilər həman miskinə, həman yoxusula. Suyla iftar elədilər, ikinci günü genə oruç tutdular. Geçən gün kimi Həzrəti Zəhra sələmullahi aleyhə neçə qursu çörək ki hazırlamışdı, dubarə iftar vəxti bir nəfər qapını döydü, yetiməm, möhtacam, mənə köməkli eləyin. İftara hazırladıqları qursuları, çörəkləri, qədim çörəkləri dairə qursu sistemində yapırdılar.
O çörəkləri əta elədilər, həman yetimə. Üçüncü günü yenə həman səbkinən vaxtı ki, iftar vaxtı yaxınlaşdı, yenə Həzrəti Zəhra səlamullah əleyhə o beş kursu ki, hazır eləmişdi, həman o beş kursu bir nəfər qapını döydü, əsirəm, mühtacəm, mənə köməkli eləyin. O beş kursu dubarə o şəxsə kömək elədilər, bu üç gün aclıq çəkdilər, Allah Teala tərəfindən behiştidən xorək nazil oldu, o xorəkdən iftar elədilər və bu surəyi şərifə nazil oldu. Və yut'imuna təamə alə hubbihi miskinən və yetimən və əsirə. Yəni Allah Teala'nın bir iddə əziz bəndələri var, Sure-i Hələtanın ayə-i şərifəsidir. Allah Teala'nın bir iddə əziz və hürmətli bəndələri var, onlar qəzalarını, iftarlarını, öz iftarlarına hazırladıqları qəzanı yetimə, miskinə, əsirə, yoxsullara bəzlərlər. Bağın ki, özlərinin o qəzaya ehtiyacı var, Allah yolunda, Allah rızası xatirinə, iftarlarına hazırladıqları qəzaları miskinlərə, yoxsullara bunlar ehsan eləyərlər. Bu da o ayə-i şərifələrdəndir ki, Əhl-i Beyt əleyhimussalamın Əmir-i Müminin salamullahu aleyh, Həzrəti Zəhra salamullahu aleyhə, İmam Həsən və İmam Hüseyin salavatullahu aleyhimanın və Əhl-i Beyt əleyhimussalamın əzəmətlərini, Allah dərgahında hürmətli olmalarını, məqam sahibi olmaqlarını isbat eləyir. Başqa ayət-i şərifə, çox-çoxdur Qur'an-ı Kerimdə o ayələri ki, Əmir-ül Müminin salamullahu aleyh, ya Həzrəti Zəhra salamullahu aleyhə, ya İmam Həsən və İmam Hüseyin salamullahu aleyhimə və kulli çahazdəh məsum salamullahu aleyhim əcməyinin əzəmətində və fəzilətində nazil olubdur. O cümlədən Suri Bəqərədə quya 208-ci ayədir. Allah Teala hökm eləyir. Ya əyyuhəlləzinə amənu ədxulu fissilmə kafə və la tətəbiu xutubatı şeytan. Ey iman gətirən şəxslər, imumiyyətlə silmə daxil olun. Qur'an-ı Kerimin ayələri xülasədi, icmalı var, şərh bəstini gərək o büzürgvazdan örgəşək ki, Allah-u Teala onlara Qur'anın elmini əta eləyibdir. Onlar Qur'an-ı Kerimin həqiqətlərini daha əkməl, daha kamil təsirətdə bilirlər. Vəxti o büzürgvazların qapısına müraciə eləyirik, o büzürgvazlardan örgəşirik, silmidən məqsud nədir? Allah-u Teala buyurur, silmə daxil olun. Yəni, neyniyək? Orada İmam-ı Sadiq, salavatullahi və salamuhu aleyh buyurur ki, silm, yəni Əmir-ül Müminin aleyhissalamın imaməti və vilayəti. Allah-u Teala buyurur, ey iman gətirənlər, silmə daxil olun. Yəni, ey tamamı müsəlmanlar, imumiyyətlə Əmir-ül Müminin salamullahi aleyhin pişvalığını, imamətini və rəhbərliyini qəbul edin, o büzürgvara təslim olun, o büzürgvardan itaət eləyin, və la tətəbiu xutuvat şeytan, tamam müsəlmanlara əmr edir, silmə daxil olun və şeytan yoluna addım atmayın, şeytanın addımlarına təbəiyyət eləməyin, Məsum əleyhissalamdan xəbər alırlar, xutuvat-ı şeytan, yəni nə mənə buyurur, 12 imamdan, əmir-i müminindən, başqalarından təbəiyyət eləmək, olar xutuvat-ı şeytan adlaşılır. Müxtəlif təfsirlərdə, müxtəlif hədislərdə bu cümlələr yetişibdir və varid olub ki, silm, əmir-i müminin əleyhissalamın imamət və vilayəti, xutuvat-ı şeytan başqalarından təbəiyyət eləmək. Və sallallahu ala seyyidina Muhammedin
و اهل بیته طاهرین. اللهم صل على محمد و آل محمد. اللهم صل على محمد و آل محمد. اللهم صل على محمد و آل محمد. اللهم صل على